Ölkəmizdə bugün koronavirustan sağlananların sayı yoluxanların sayını üstələyib. Son sutka ərzində koronavirus infeksiyasına 1809 yeni yoluxma faktı qeyd alınıb, 2191 nəfər sağılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə koronavirusa yoluxan 33 nəfər vəfat edib. İndiyənə qədər ölkəmizdə ümumilikdə 309789 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 274766 nəfər müalicə olunaraq sağılıb, 4307 nəfər vəfat edib, aktiv xəstə sayı 30716 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 11097, ötən müddət ərzində isə ümumilikdə 3164974 test aparılıb.